Telemekanın ən maraqlı və reytingli xəbər proqramı Region Xəbərlərindən sizi salamlayırıq, əziz tamaşaçılar. Studiyada Ruslan Əsənovdur, hər vaxtınız xeyir olsun. Əvvəlcə, əsas xəbər başlıqlarına nəzər salaq. Neftçalada 4 yaşayış məntəqəsini birləşdirən yol yenidən qurulacaq. Prezident İlham Əliyev sərəncam imzaladı. İşğaldan azad edilən ərazilərdə daha 544 hektar ərazi təhlükəsiz vəziyyətə gətirildi. Snayperlərin peşəkarlığı artırılır, döyüş vərdişləri təkmilləşdirilir. Masallıda 900 hektar sahənin kartofu yığılır. Məhsuldarlıq niyə aşağıdır? Təbii fəlakət oldu bildiyiniz kimi. Sel suları bastı. Tərtərdə isə qələbəmizdən sonra əkinə cəlb olunan 1000 hektarlarla torpaq sahələrindən bol məhsul gözlənilir. Müharibənin əvvəlləri su olmadığına görə daha aşağıydı. Şamaxıda satiranın banisi Mirzə Ələkbər Sabirin 160 illiyi qeyd olundu. Ölkənin dörd bir yanından turistlərin dincəlmək üçün seçdiyi rayon hansıdır? Region xəbərlərində biləcəksiniz. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Neftçala rayonunun Neftçala, Xol Qaraqaşdı, Şorsulu Əsənabad, Neftçala və Bankə Beştalı avtomobil yollarının yenidən qurulması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 38 min nəfər əhalinin yaşadığı 4 yaşayış məntəqəsini birləşdirən ümumi uzunluğu 10 kilometr olan bu yolların yenidən qurulması məqsədi ilə Prezidentin Ehtiyat Fondundan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 3 milyon 900 min manat ayrılıb. Ölkəmizdə şəhid ailələri və müharibə əhalilərinin sosial rifah halının yaxşılaşdırılması istiqamətində mütəmadi tədbirlər həyata keçirilir. 44 günlük vətən müharibəsindən keçən müddət ərzində 3500 şəhid ailəsi və müharibə əhalili mənzil və fərdi evlərlə təmin edilib. Ümumilikdə isə bu kateqoriyadan olan ailələrə 12500-dən çox mənzil verilib. Şəhid ailələri və müharibə iştirakçılarının sosial-psixoloji xidmətlər üzrə təminatı ilə bağlı keçirilən mətbuat konfransında bu barədə məlumat verilib. Bildirilib ki, dövlət başçısının 25 avqust 2021-ci il tarixli sərəncamı ilə vətən müharibəsi qəhrəmanlarına və onların ailələrinə də mənzillər verilir. Proses bu ildə davam etdirilir. Bu il üçün qeyd edim ki, 1500 nəfərin 1000 fərdi evlərlə və mənzillərlə təminatı nəzərdə tutulub, onlardan artıq 500 nəfəri təmin olunub. Bölgələrdə 500-ə yaxın fərdi evlərin tikintisi yekunlaşmaq üzrədir. Bundan başqa müharibə əhalilərinin avtomobil təminatı da agentlik tərəfindən həyata keçirilir. Ümumiyyətlə, bu günə kimi 7400 nəfər çox şəxs avtomobillərlə təmin olunub. Son 4 ildə isə bu onlardan 1450 nəfər avtomobillərlə təmin olunub. Post müharibə dövründə 200 nəfər qazimiz avtomobillə təmin olunub. Onu da əlavə edək ki, post-müharibə dövründə 450-dən çox şəhid ailəsi və müharibə əhalilərinə sanatoriya, kurort və müalicə mərkəzlərinə göndəriş verilib, 41 nəfər müharibə əhalili peşə reabilitasiyasına cəlb olunub, 60 qazi üçün motivasiya düşərgələri təşkil olunub, həmçinin vətən müharibəsi qaziləri tibbi, pedaqoji, idman, mədəniyyət və incəsənət, psixoloji və digər sosial reabilitasiya xidmətlərinə cəlb ediliblər. Şəhidlərimizin və qazilərimizin qəhrəmanlığı hesabına azad edilib. Ərazilər isə hazırda minalardan təmizlənir və tikinti bərpa işləri görülür. İyunun 6-sından 11-nə dək daha 107 min aşkarlanıb. Mina təmizləmə agentliyinin həftəlik məlumatında bildirilir ki, Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda 96 piyada əleyhinə, 11 tank əleyhinə mina və 685 partlamamış hərbi sursat aşkarlanıb. 544 hektar ərazi təmizlənib. 2022-ci ilin döyüş hazırlığı planına uyğun olaraq Azərbaycan ordusunda snayperlərin peşəkarlığının artırılması və döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə təlim keçirilir. Təlim zamanı snayperlər gecə və gündüz vaxtı atəş mövqeyinin seçilməsi, fərdi və qrup şəklində müxtəlif məsafələrdə yerləşən hədəflərin aşkar olunaraq sərrast atəşə məhv edilməsi, eləcə də digər mövzular üzrə qarşıya qoyulan tapşırıqları icra edirlər.
Region xəbərlərinə baxırsa, Simasalıda kartof yığımı davam edir. 900 hektar sahənin kartofu yığılır. Bu ötən ilkindən çoxdur, amma məhsuldarlıq əvvəlkilərdəkindən aşağıdır. Səbəbi nədir? Cavabı əməkdaşlarımızın hazırladığı sujetdən biləcəyik. İzləyək. Masallıda kartof əsasən torpağın münbitliyinə görə rayonun Aran kəndlərində əkilir. Təklə, Təzə Alvadı, Ləngan, Molla Həsən, Əhmədli kəndlərində. Bu ərazilərdə təkcə ümumilikdə 500 hektardan çox kartof əkilib. Rayonda yetişdirilən faraş kartof yerli bazarlara çıxarılmaqla yanaşı xarici ölkələrə əsasən də Rusiyaya ixrac edilir. İndiyə qədər yığmışıq, haradasa bir 30 ton. 30 ton yığmışıq, hələlik yəni yığım gedir. Ən çox Rusiya bazarına gedir. Yəni Rusiya bazarı olmasa biraz bizdə çətinlik olar. Şükür Allah, yəni yol açıqdır, hələlik gedir. Fermerlərin satışla bağlı çətinlikləri yoxdur, amma satmağa məhsulları azdır. Bu ilki gözləntilər özünü doğrultmadı. Əkində əsasən kartofun Udaçi, Arizona və Kolumb sortlarına üstünlük verilir. Bu sortların hər hektara məhsuldarlığı 35-40 ton təşkil edir. Təsərrüfatçılar bu il isə sahələrdən 20-25 ton məhsul götürə bilirlər. Səbəblərini onların öz dilindən eşidəcəyik. Təbii fəlakət oldu, bildiyiniz kimi. Sel suları bastı. Bizim bu yer, gördüyünüz bu yerə 1 metrə hündürlüyündə su idi. Kartuşkaları da hətta yuyub aparmışdı. Keçənləri mən buradan götürmüşdüm hektara 40 tondan yuxarı, amma bu illəri hektara 16-17 ton. Gördüyünüz kimi məhsul hələ bura yaxşıdır. O tərəflərdə vapşi çox-çox zəif idi. Fermerlər bu mövsüm kartof kollarına kifayət qədər gübrə də verə bilməyiblər. Məhsuldarlığa həm də bu məsələ mənfi təsir göstərib. Magazinlərdə, məsəl üçün, azot, məsəl üçün, 40 manat, 45 manatdır, amma fosqa isə 50 manat, 60 manatdır. Vaxtı-vaxtında köbrələri ödənsə, bizim işimiz daha da yaxşı olar. Əkdiyimiz məhsulunda, məsəl üçün, tonajı artıq ola bilər. Bəzi fermerlər həm də subsidiyanın vaxtında verilməməsindən narazıdırlar. Əllərində pul olmadığından gübrə almaqda da çətinlik çəkilir. Masallı Dövlət Aqrar İslahat Mərkəzindən bəzi fermerlərə subsidiyaların gec verilməsinin səbəbini belə izah edirlər. Bəzilərin sənədlərində müəyyən çalışmazlıqlar olduğu üçün, onlar bəyan versələr də müəyyən çalışmazlıqlar olduğu üçün subsidiyalarında gecikmələr olmuş. Həmçinin də subsidiyaların verilməsi də mərhələli şəkildə hal-hazırda davam etdirilir. Masallıda 900 hektar kartof sahəsindən indiyədək 450 hektarının məhsulu yığılıb. Hər hektardan 155 sentner kartof götürülüb. Ötən il isə orta məhsuldarlıq 173 sentner olub. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Leyla Abbasova, AzTV Xəbər. Tərtərdə isə qələbəmizdən sonra əkinə cəlb olunan 1000 hektarlarla torpaq sahələrindən bol məhsul gözlənilir. Dövlət tərəfindən dəstəyin göstərilməsi kənd təsərrüfatının kompleks şəkildə dirçəldilməsinə hesablanıb. Bunun nəticəsidir ki, ayrı-ayrı sahələrə maraq artıb. Onlardan biri də Günəbaxan əkinidir. Tərtərdən sujetimiz var. Gördüyünüz bu ərazilər keçmiş təmas xətti boyunca yerləşən torpaqlardır ki, geridə qalan 30 il boyunca bu ərazilərdə təsərrüfat işləri aparmaq çox çətin olub. Amma qələbəmizdən sonra məhz bu ərazilərdəki 1000 hektarlarla torpaq əkinə cəlb olunub. Bəli, təmas xətti anlayışının aradan qalxması, təhlükənin yox olması torpaq adamlarına da əkib becərmək imkanı yaradıb. Bir o qədər zəhmət tələb etməyən, lakin yüksək gəlir vəd edən Günəbaxan əkini də artıb. Ötən il Tərtərdə 2331 hektar ərazidə Günəbaxan əkilmişdirsə, bu mövsüm bir qədər də artırılıb. 2400 hektar bu ana qədər Tərtər rayonunda Günəbaxan əkini aparılmışdır. Nəzərdə tutulub ki, arpa, buğda, məhsulu biçilib yığıldıqdan sonra təkrar əkinlər nəzərdə tutulmaqla həmin sahələrdə Günəbaxan bitkisinin səpin işləri davam edəcəkdir. Müharibənin qələbəmizlə başa çatması tək əkinə yararlı torpaqlarımızın artması ilə yekunlaşmadı. Həmçinin suvarma suyuna olan tələbatın həll edilməsi ilə yaşanan çətinlik aradan qalxdı.
Müharibədən əvvəllər su olmadığına görə daha aşağıydı. Bu müharibədən sonra su demək olar ki, problemi həll olub. Ona görə məhsuldarlıq keçmiş illərə nisbətən daha çoxalıb. Məhsuldarlıq hər hektara görə bizim hal-hazırda bu sahələrimizdən hər hektara görə 30 sentner daha çox məhsuldarlıq əldə edə bilirik. Artıq Günəbaxan sahələrində kultivasiya işləri yekunlaşıb. Bitkidə hazırda tac qoyma mərhələsidir. Günəbaxan ən önəmli yağlı bitkilərdən biridir. Həm də Günəbaxan yağı keyfiyyət baxımından qida sənayesində istifadə edilən bitki yağları arasında ilk sıranı tutur. Elə bu səbəbdən də məhsulun satışında çətinlik yaşanmır. Məhsulu yerli özəl şirkətlər var, hansı ki biz artıq biçin sahə üzərində Günəbaxan biçildikdən sonra dərhal həmin sahənin əməkdaşları gəlir, sahə məhsulu həmin elə sahə üzərindən də bizdən alırlar və həm gəlirli sahə olduğuna görə, həm də strateji bitki olduğuna görə bu bitkini əkib becərmək daha əlverişlidir. Günəbaxan bitkisi heyvandarlıq üçün də faydalıdır. Bitkinin gövdəsi yemlik kimi istifadə olunur. Qeyd edək ki, ötən il tərtərdə 6000 tondan artıq Günəbaxan tədarük edilib. Bu il istehsalın 7000 tonu ötəcəyi gözlənilir. Elnur Tofiq, Elmin Sfəndiyarov, Elmin İbadov, ASTV Xəbər. Lənkəran şəhərinin mədəni inkişaf strategiyasının təqdimatı keçirilib. Strategiya Avropa İttifaqı tərəfindən maliyyələşdirilən Avropa İttifaqı Mədəniyyət Naminə layihəsi çərçivəsində hazırlanıb. Təqdimat mərasimində Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Avropa İttifaqının layihə üzrə nümayəndələri, bölgənin mədəniyyət işçiləri və yerli sənətkarlar iştirak edib. Qeyd edilib ki, yeni layihə Cənub bölgəsinin təbliği və təşviqində mühüm rol oynayacaq. Əsas məqsəd kitabxana, muzeylər, qalereyalar və regionda fəaliyyət göstərən digər mədəniyyət ocaqlarının fəaliyyətində Avropa modellərinin tətbiq edilməsi, eləcə də şəhərin mədəniyyət potensialının artırılmasında regionda mədəni əməkdaşlığın inkişaf etdirilməsidir. Tədbir iştirakçıları yerli sənətkarların əl işlərinin nümayiş olunduğu sərgi ilə yaxından tanış olublar. Mədəniyyət işçilərinin layihə çərçivəsində təlimlərinin keçirtməsi, təcrübə mübadilələrinin aparılması, Avropadan beynəlxalq ekspertləri, mədəniyyət sahəsində fəaliyyət göstərən beynəlxalq ekspertlərin Lənkəran şəhərinə dəvət olunması, burada bizim mədəniyyət işçiləri üçün təlimlərin təşkili nəzərdə tutulmuşdur. 101 il öncə fəaliyyətə başlayan məktəbdə növbəti tədris ili başa çatdı. Xaçmazın Qocaman təhsil ocaqlarından olan Alıc Qışlaq kənd orta məktəbində indiyədək 10 mindən artıq şagird yetişib. Əməkdaşlarımız bu məktəbdə olub. Onun hazırladığı reportajı təqdim edirik. Xaçmaz şəhərindən 15 kilometr aralıqda yerləşən Alıc Qışlaq kəndindəki orta məktəb 1921-ci ildən fəaliyyət göstərir. 101 yaşlı məktəbi indiyə qədər yüzlərlə məzun bitirib. Burada bilik, savad, həyata vəsiqə qazanıb. Sonradan həyatda qazandıqları uğurlara görə də özlərini bu məktəbə, onlara dərs deyən müəllimlərə borclu sayırlar. Müəllim adı müəllim. Çox müqəddəs və məsuliyyətli bir peşədir. Biz müəllimlərimizə ömür borcu borcluyuq. Onlar bizə tərbiyə veriblər, onlar bizə təhsil veriblər, onlar bizə bilik veriblər. Bugünkü gündə də biz onların sayəsində vətənimizə layiq evladlarıq. Məktəb elə bil ki, cəmiyyətin, məktəb, kəndin məbədidir. Kənddə məktəbin olması, kənddə orta məktəbin olması, tam orta məktəb olması böyük bir xoşbəxtlikdir həmin əraziyə yaşayan insanlar üçün. 101 yaşlı məktəbin təkcə kəndin deyil, bütövlükdə Xaçmazın tarixində rayonda təhsil inkişafında və əhalinin savadlanmasında mühüm rolu var. Məktəb iki növbəli olub. Məktəbdə təhsil alan məzunlarımız ki, olublar ki, onlar bu günləri Azərbaycan cəmiyyətində öz sözlərini demiş bir insanlardılar. Hazırda isə məktəbdə 102 şagird təhsil alır. Gözəl məzunlar bu məktəbdən çıxıb. İnşallah biz o məzunlardan biri olacaq. Biz inşallah yəni məzun olub, məktəbimizin adını böyük yerlə yüksəklərdən gələcək səsi məktəbimizin. İlqar Müjdəbayevin adını daşıyan Alıc Qışlaq kənd orta məktəbinin yaşı çox olsa da binası yenidir. 3 il əvvəl məktəb üçün 96 şagird yerlik modul tipli bina quraşdırılıb. Burada yüksək səviyyəli tədris üçün hər cür şərait yaradılıb. Elnur Teymurov, Elçin Qurbanov, Sabir Bilalov, ASTV Xəbər. Mirzə Ələkbər Sabirin 160 illiyinə əsr olunan növbəti tədbir vətənin Şamaxıda keçirilib. Dahi mütəfəkkirin həyat və yaradıcılığına elmi konfransda nəzər salınıb.
Kim ki insanı sever, aşiq-i hürriyet olur. Bəli, hürriyet olan yerdə də insanlıq olur. Satirik ruhlu şair Mirzə Ələkbər Sabirin 160 illik yubileyinə həsr olunan silsilə tədbirlər davam edir. Şairin həyat və yaradıcılığından bəhs edən növbəti elmi konferans onun böyüyüb boya başa çatdığı Şairlər Diyarı Şamaxıda keçirildi. Şamaxıda yetişən bir şairlər kərkəşanı var əsrlər boyu və bu kərkəşanda Sabir ən parlaq ulduzdan biridir. Ona görə hər il burada Sabir poeziya günləri keçirilməsi xalqımızın şeirə, poeziya olan böyük məhəbbətinin bir də təsdiqidir. Tədbirin birinci hissəsi Şamaxı rayon mədəniyyət mərkəzində təşkil olundu. Yazçılar Birliyinin və Şamaxı rayon icra hakimiyyətinin əməkdaşlığı ilə keçirilən tədbirdə xalq yazıcısı Anar Mirzə Ələkbər Sabirin həyat və yaradıcılığına dair məruzələr oxudu. Şairin zəngin yaradıcılığını müxtəlif aspektlərdən təhlil etdi. Daha sonra alimlər və elm adamları şairin şeirlərini səsləndirdilər. Dövlət başçısının sərəncamı ilə bu il Mirzə Ələkbər Sabirin, bizim gözəl şairimizin 160 illik yubileyi dövlət səviyyəsində qeyd olunur. Biz hər il yazıçılar birliyi olaraq onun doğum günündə Sabir Poeziya gününü keçirdirik, hər il gəlirdik bura. Amma bu il sadəcə bir poeziya günü yox, həm də bir ümumiyyətlə bir elmi konferans, Sabir yaradıcılığına bir müasir baxış sərgiləyən bir tədbir həyata keçirildi. Mirzə Ələkbər Sabirin işığına toplaşan Sabir sevərlər tədbir bitdikdən sonra şairin qəbrini ziyarət etdilər. İctimai xadimin abidəsini də görməyə gedən tədbir iştirakçıları daha sonra Dahi Mütəfəkkirin ev muzeyində o dövrə aid əşyalarla yaxından tanış oldular. Sabirin ev muzeyi özünün dövründə olduğu kimi qorunub saxlanılır və Sabirin sözü də, şeiri də, mənəviyyatı da, ruhaniyyatı da eyni qüvvədə qorunub saxlanır. Şamaxıda Sabirin yubileyinin keçirilməsi düşünürəm ki, dünya poeziyasına bir tövbə ola bilər. Qeyd edək ki, satirik şeir məktəbinin yaradıcısı Mirzə Ələkbər Sabir milli ədəbiyyatımızda tənqidi realizmin əsas yaradıcılarından biri kimi geniş şöhrət qazanıb. Sevinç Hidayət, Humay Süleymanlı, Heydər Rəsulzadə, ASTV Xəbər. Heyran olduğumuz Şamaxıdan keçid alırıq. Əsrarəngiz təbiəti, milli və mədəni müxtəlifliyi ilə bizi cəlb edən Azərbaycanın ən gözəl, ən turistik məkanlarından biri Zaqatalaya. Ölkənin dörd bir yanından turistlər dincəlmək üçün məhz bu rayonu seçirlər. Niyə? Səbəbini sujetdən biləcəyik. Zaqatalada turizmin inkişafı üçün bütün imkanlar mövcuddur. Burada gəzib görə biləcəyiniz o qədər yerlər var ki, rayonun dağ iqlim şəraiti ərazinin kurort zonasına çevrilməsinə imkan verir. Bir sözlə, Zaqatalada istirahətdən zövq almaqdan ötürü hər cür şərait var. Gözəl məkanlar, dadlı mətbəx. Zaqatala rayonu dağları, çayları, yəni hər şeyi ilə çox gözəldir. Mən çox sevinirəm ki, sırf bu rayonda yaşayıram. Gələn il 11-ci sinifik, stresli bir il bizi gözləyir. İstəyirik ki, bu yay ilini, yayı özümüz üçün vaxt ayıraq və gələn il yaxşı hazırlaşaq. İnsanlar çox mehriban, gülərüz, təbiəti gözəl. Meşəsi gözəl, bulaq suyu gözəl, səfalı, insanları da hamısından gözəl. Zaqatalada qonaqları qəbul etmək üçün ən müasir otellər fəaliyyət göstərir. İstirahət yerlərinin də sayı kifayət qədərdir. Sünkar təbiəti ilə göz oxşayan Zaqatala rayonunun bir çox turizm kəndləri var ki, onlardan birisi də Dağətəyi kəndi olan Qəbizdərə kəndidir. Bu kəndin təmiz havası, dağ çayları və buz bulaqları bütün turistləri özünə cəlb edir. Burada yaradılan bu cür istirahət məkanları isə turistlərin rahat istirahətini təmin edir. Mən Zaqatalanı çox xoşladım. Növbəti həftədə Zaqatalaya gələcəm. Çaylar, ağaçlar, meşələr. Nə xoş bizə ki, Zaqatalanın gəzməli, görməli yerlərində olduq və bu bizim üçün çox xoşdur. Biz Ağdamlıyıq, artıq bugün Ağdamımız işğaldan azad olunub və bu Qarabağ torpağımız alınıb. Pandemiya dövrü turizm sahəsinə mənfi təsirini göstərdi. Karantin şərtlərinin yüngülləşməsi isə bu sektorda yenidən canlanma yaradıb. Əvvəlki illərimizə nisbətən bu il restoranımızın gələn tur yerli və əcnəbi qonaqları daha çox almağa başlayıb. Restoranımızın, müştərilərimizin rahatlığı üçün hər bir şəraitimiz var.
Rayonun tarixi yerləri də turistlərin diqqətini çəkir. Zaqatalada 108 qədim tikili var. Bundan başqa, dövlət tərəfindən mühafizə olunan 50-yə yaxın mədəni abidə mövcuddur. Tarixi tikillərin əksəriyyəti kəndlərdə yerləşir. Turizm üzrə ekspertlər deyirlər ki, Zaqatalada kənd turizmini inkişaf etdirmək üçün imkanlar daha genişdir. Mövsüm ərzində otellərdə boş yer tapmaq çətin olduğundan qonaqlar fərdi evlər kirayələyirlər. Rayon mərkəzində və otellərdə qalmaq istəməyən, kənd turizminə önəm verən turistlər bu cür kotejlərdə qala bilərlər. Bir ailə üçün nəzərdə tutulmuş və hər bir şəraitə malik olan bu cür kotejlərin qiymətləri isə 50-60 manat dəyərindədir. Qonaqlara tam təbii yetişdirilən məhsullar, yerli mətbəxin yeməkləri də təklif olunur. Qalır tətilinizi dəyərləndirib yolunuzu Zaqataladan salmaq. Günel Habil qızı Nigar Davudova, Vüqar Mirzəyev, ASTV Xəbər. Əməkdaşımız Nigar Davudovanın hazırladığı bu gözəl reportajı izləyib Zaqatalaya səyahətə hazırlaşan üçün sabah olan hava proqnozunu təqdim edirik. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı, gündüz əksər rayonlarda əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şərq küləyi əsəcək, havanın temperaturu gecə 17-22, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 8-13, gündüz 17-22 dərəcə isti olacaq. Təqdim edəcəklərimiz bunlar idi, tamaşaçılar. Kanalı dəyişməyin, çünki az sonra efirdə həmkarım Səbuhi Vaqifoğlunun təqdimatında iqtisadiyyat xəbərləri efirdə olacaq. Yenidən görüşmək üzrə, salamat qalın.